Görkəmli xanəndə, xalq artisti Qədir Rüstəmovun doğulduğu Ağdam rayonunda 90 illiyi qeyd olunub. Tədbir rayonun Quzanlı qəsəbəsindəki muğam mərkəzində təşkil edilib. Tədbirdə Qədir Rüstəmovun ailə üzvləri, rayon ictimaiyyətinin nümayəndələri, ziyalılar, mədəniyyət işçiləri iştirak ediblər. Əvvəlcə ümummilli lider Heydər Əliyevin, şəhidlərin və mərhum sənətkarın əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub, sonra Qədir Rüstəmovun həyat və yaradıcılığından bəhs edən film nümayiş etdirilib. Tədbirdə çıxış edən Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov, Milli Məclisin deputatları Aqil Abbas, Bəxtiyar Əliyev, Mətbuat Şurasının sədri Rəşad Məcid, yazıcı Vaqif Bəhmənli və başqaları Azərbaycan xalqının musiqi mədəniyyətinin inkişafında Qarabağ Muğam Məktəbinin nümayəndələrinin rolundan, Qədir Rüstəmovun həyat yolundan, bənzərsiz ifaçılıq məharətindən, muğamlarımızın təbliği, tanıdılması və inkişafı naminə fədakar əməyindən, istedadı, məlahətli səsi və özünə məxsus ifa tərzi sayəsində xalqın sevgisini qazanmasından bəhs ediblər. Bildirilib ki, unudulmuş xalq mahnılarımızdan bir çoxu sənətkarın ifası ilə yenidən həyat qazanıb. Onun son dərəcə məharətlə oxuduğu Sona Bülbüllər, Apardı Sellər Sarana, Laçın, Ay Dili Dili, Sarı Gəlin və neçə digər mahnılar hər kəsin qəlbində kövrək duyğular və səmimi hisslər oyadıb. Qədir Rüstəmovun ifasında bir sıra muğam dəstgahları, rast, cəhargah, lent alınaraq radionun qızıl fondunda saxlanılır. Görkəmli xanəndənin milli musiqi mədəniyyəti sahəsində nailiyyətləri daim dövlət tərəfindən yüksək qiymətləndirilib, şöhrət ordeni ilə təltif edilib. Tədbirdə Ağdam Musiqi Kollecinin Qarabağ İnstrumental Ansamblının müşayiəti ilə tanınmış muğam ifaçılarının təqdimatında mərhum xanəndənin repertuarına aid xalq və bəstəkar mahnılarından ibarət musiqi nömrələri təqdim edilib. Bu bizim böyük sənətkarımız qarşısında bir vəfa borcuydu. Qədir Rüstəmov Ağdam həsrəti ilə dünyadan köçdü, amma onun indi ruhu şaddır. Çünki Ağdam işğaldan azad olunub və Qədir Rüstəmovun da ruhu Ağdamda işğaldan azad olunmuş o məkanlarda əminəm ki dolaşır və şaddır. Qədir Rüstəmov Azərbaycan musiqisinə bir çox yeniliklər gətirib. Onun səsi ilahi bir səs idi və o səsi dinləyən hər bir insan millətindən asılı olmayaraq bu səsin sehrinə düşürdü və dərin hissiyat və duyğular içərisində olurdu. Yəni Qədir müəllim təbii ki rayonumuzun fəxridir. O elə bir səsə, Allah Taala ona elə bir səs, elə bir istedad verir ki, təbii ki o öz səsi ilə, öz nəfəsi ilə, öz ifası ilə xalqımızın qəlbində əbədi öz belə deyək heykəlini yaratmış bir sənətkardır. Yəni Qarabağ bölgəsində çox böyük sənətkarlar olub, olacaq da. Çünki bu torpaq, bu hava, bu su, burada sənətkar yetişdirilən bir belə deyək bölgəmizdir. Amma özünə məxsus sənətkarlarımız, seçilən sənətkarlarımız var bunlar içindən. Onlardan da biri Qədir Rüstəmovdur ki, həqiqətən o insan öz ifa tərzi ilə, öz muğama gətirdiyi belə deyək yeni xalları ilə xalqımızın qəlbində əbədi özünə iz salmış sənətkardır. Mən də həmişə elə uşaqlığımdan onun bir pərəstişkarı olmuşam və Allah da elə bir qismət gətirdi ki, sonra onunla münasibətim oldu, məclislərdə, konsertlərdə yol yoldaşı olduq və çox sevinirəm ki, onun ailəsində də gözəl evladları var. Onun evladları ilə də mən dostluq eləyirəm və oğlu Mehdinin toyunu da mən oxumuşam. Yəni həm də ki, yəni belə çox yaxınlıq olubdu həqiqətən. Qeyd edək ki, Qədir Rüstəmov 1935-ci ildə Ağdam rayonunda doğulub. 2011-ci il dekabrın 13-də isə Bakıda vəfat edib. Xalq artisti 2-ci Fəxri Xiyabanda dəfn olunub.